أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم O göydən su endirir və vadilər ölçülərinə uyğun öz məcralarından daşaraq sel olub axır. Sel də üzə çıxmış bir köpüyü götürüb aparır. Bəzək şeyləri və ya başqa əşyalar düzəltmək üçün insanların odda qızdırıb əritdikləri şeylərin üstündə də buna bənzər bir köpük olur. Allah haqqa və batilə belə misallar çəkir. Köpük yox olub gedir. İnsanlara fayda verən şeylər isə yerində qalır. Budur Allahın çəkdiyi misallar. Mənə dəmir parçaları gətirin. Nəhayət dağın iki yamacı arasını dəmir parçaları ilə doldurduqda, körüklüyün dedi. Dəmir közərən kimi, gətirin mənə onun üstünə ərmiş mis töküm dedi. Yacuc və Məcuc tayfaları nə səddin üstünə çıxa bildilər, nə də onu dəlib keçə bildilər. O, yerə girəni də, oradan çıxanı da, göydən düşəni də, oraya qalxanı da bilir. O, rəhimlidir, bağışlayandır. Biz elçilərimizi aydın dəlillərlə göndərdik və onlarla birlikdə kitab və tərəzi nazil etdik ki, insanlar ədalətli olsunlar. Biz özündə çox böyük qüvvə və insanlar üçün mənfəətlər olan dəmri də endirdik ki, Allah onu görmədən ona və elçilərinə kömək göstərənləri üzə çıxartsın. Həqiqətən Allah qüvvətlidir, qüdrətlidir.